Təxminən bir il bundan əvvəl dropshipping-ə başlamaq istəyəndə ətrafında öyrənə biləcəyim heç bir qaynaq yox idi. Yəni YouTube videoları, bloqlar və başqa məqalələr hamısı ingilis dilində ya da türk dilində idi və məcbur bunları çevirib öyrənməli olurdum. Bəlkə də elə buna görə də ki, ilk satışımı ziyanla satmışdım və növbəti proseslərdə başıma gələn hər problemi tək-tək araşdırıb öyrənməli və həll etməli oldum. İndi isə tamamilə fərqli bir məqam yaranıb, yəni ətrafımızda dropshipping öyrədən və yaxud dropshipping eləyən o qədər çox insan var ki, biz hansının strategiyasını, hansının planını seçəcəyimizi bilmirik. Yəni nəyin doğru, nəyin yanlış olduğunu bilə bilmirik. Çünki artıq YouTube-da dropshipping haqqında Azərbaycanca olduqca çox video var, türkcə olduqca çox video var və artıq biz bilmirik ki, hansı yol daha doğrudur, hansı yol daha təhlükəsizdir və hansı yol daha gəlirlidir. Elə özünüz də girib YouTube-a dropshipping yazsanız, nə qədər çox videonun və məlumatın ortaya çıxdığını görəcəksiniz. Təbii ki, bu yaxşı şey olmaqla yanaşı bir tərəfdən də pis bir şeydir, çünki siz araşdırma edən zaman diqqətiniz yayınır və məlumat kirliliyi ortaya çıxır. Elə buna görə də sıfırdan satışa aldı, eBay dropshipping-i sıfırdan anladım və sizi satışa qədər götürəcək bir kitab hazırladım. Demək olar ki, bu kitab daxilində həmin eBay dropshipping modelinə necə başlamalı, necə idarə etməli və həmin modeli necə pasiv bir gəlir yöntəminə çevirməli ondan bəhs etmişəm. Hətta kitabı araşdırarkən belə mənim bilmədiyim belə şeylər var idi ki, onları da kitaba əlavə elədim. Yəni, araşdırarkən fərqli tədarikçilər, fərqli yöntəmlər və fərqli proqramlar tapdım ki, bunu daha əvvəl heç mən də bilmirdim. İndi isə gəlin qısaca nəzər salaq görək bu kitabın daxilində nələr var və biz bu kitabdan nələr edə bilərik. Ümumiyyətlə, kitabı əldə etməyə çalışanda belə bir fayl gələcəksə və bu faylın daxilində təkcə kitab yox, başqa digər fayllar da var. Məsələn, aylıq satışınızı idarə etmək üçün cədvəl var, yəni Excel cədvəli, məhsul cədvəli var, yəni məhsul araşdıran zaman istifadə edəcəyimiz cədvəl. Burada əlavə qaynaqlar var, məsələn, mənim YouTube videolarımdan, playlistlərdən qaynaqlar var ki, birbaşa onlarla uyğunlaşdırıb daha yaxşı öyrənməyiniz üçün. Bu, təbii ki, kitabın faylıdır. Burada eBay Suspend üçün bir bələdçi var. Bu bələdçi suspend olduğunuz zaman nələr eləməlisiniz və yaxud nələr eləməməlisiniz bunu göstərir. Bunu kitabın daxilinə açıq yerləşdirmək istəmədim, çünki ümid edirəm ki, kitab oxuduğunuz müddətdə, yəni eBay dropshipping-ə elədiyiniz müddətdə bu fayla, yəni eBay Suspend bələdçisinə ehtiyacınız qalmaz. Dəstək faylında isə bir link var və bu link vasitəsilə bizim Telegram qrupumuza qoşula bilərsiniz. Orada təxminən 600-dən yuxarı dropshipper var və dropshipperlərin hər biri müəyyən problemlərlə qarşılaşdıqca, sualları olduqca bir-birlə əlaqə saxlayırlar. Yəni bu önəmli bir qaynaqdır ki, bu qaynaq vasitəsilə siz suallarınızı cavab tapa bilərsiniz və yaxud problemlərinizi həll edə bilərsiniz. Üstəlik, əgər onlardan cavab gəlməsə və yaxud onların eləyə bilməyəcəyi bir şey olsa, mənlə də birbaşa Instagram üzərindən əlaqə saxlamanız mümkündür. İndi gəlin kitabın daxilinə baxaq görək, bu kitab mühitdə nələrdən ibarətdir. Əvvəlcə sizə mündərizatı göstərmək istəyirəm, yəni kitabın içində nələr var onları göstərmək istəyirəm. Biraz aşağı indikdə bunu yəqin ki, görə bilərik. Burada gördüyünüz kimi hər şey şəkilli və oxlarla göstərilmiş şəkildə aydın izah olunub. Mündərizat hissəsində burada giriş və başlamaq üçün nələr lazımdır? Bu hissələr isə eBay dropshipping üçün lazım olan, yəni başlamadan öncə lazım olan hər şey başa salacaq. Daha sonra Payoneer ödəmə sistemi haqqında sıfırdan necə hesab açmaq lazımdır, təsdiq etmək lazımdır, bunlar haqqında bəhs eləmişik. eBay haqqında hər şey, yəni burada eBay necə bir platformadır, necə hesab açırlar, necə hesabı satıcı hesabına çevirirlər və Payoneer-i bağlayırlar, bunlardan danışmışıq. Məhsul araşdırması haqqında effektiv şəkildə məhsul araşdırması zaman nələr eləmək lazımdır? Hansı alətlərdən istifadə edə bilərik? Hansı proqramlardan istifadə edə bilərik? Bayaq dediyim kimi, bəzi proqramlar var ki, mən hələ yeni kəşf edirdim. Məhsul yükləmə, doğru bir şəkildə məhsulları necə yükləmək lazımdır ki, satış həyata keçirə bilərik, bunlardan bəhs eləmişəm. Daha sonra sifariş göndərmək hissəsində də bəzi xırda detallar var idi ki, onlardan da bəhs elədik. Return, cancel order və başqa məsələlər haqqında da 8-ci bölümdə bəhs eləmişik. 9-cu bölümü suspend və həll yollarını ayırmışam. Təbii ki, bu təkcə məlumat xarakterlidir. Digər Word faylında da bu haqqda ətraflı məlumat ala bilərsiniz. 10-cu bölümdə əlavələr və avtomatlaşdırma var. Burada isə siz artıq eBay mağazanızı müəyyən bir hissəyə gətirmisiniz və həmin hissədən sonra artıq istəyirsiniz ki, mağazanız pasiv şəkildə idarə olunsun, yəni bu sizə əlavə bir pasiv gəlir qaynağı yaratsın və məhsul araşdırmağa, məhsul yükləməyə bu kimi məsələlərə çox vaxt ayırmayasınız. Yəni vaxtınızı bu hissədə çox itirməyəsiniz. 11-ci hissədə növbəti səviyyədir, yəni arbitraj modelidir. Bunun haqqında da qısa bəhs eləmişəm və müəyyən qaynaqlar göstərmişəm ətraflı öyrənmək üçün. 12-ci hissədə isə nəticə, strategiya və plan hissələri var. Bunlarda da ümumilikdə bu kitabda nələr öyrəndik, daha sonra nələr edə bilərik və qarşımızdakı məqsəd nədir, bunu öyrənmək üçün, aydınlaşdırmaq üçün mövzular var. Beləcə, yəni kitab və kitabı alan zaman əldə edəcəyiniz faydalar bundan ibarətdir. Yəni, əmin olun ki, bu sahədə, yəni dropshipping sahəsində ya da eBay dropshipping sahəsində əldə edə biləcəyiniz ən ucuz qaynaq bu olacaq. Beləcə, bu video çox qısa bir video olsa da eBay dropshipping haqqında çox önəmli bir məlumat mənbəyini görmüş oldunuz.
Bu mənbəyi, yəni kitabı əldə eləmək üçün açıqlamada yerləşdirdiyim əlaqə vasitələrindən və yaxud ekranda gördüyünüz vasitələrdən əlaqə saxlaya bilərsiniz. Hələ isə bu qədər. Özünüzə yaxşı baxın, gələn videolarda görüşənədək.